Deyir ki, yani bu çoxalicinin standart şəklində x kubu və x kvadrat birerlerin əmsalları sıfır olar. A və B parametrlerin hansı qiymətində? Deməli, ne edirik? Birinci, bunu vurup aşmaqla standart şəkli gətirməliyik. X kubunu x kvadratın vuranı neçədir? Nədir? X üstü Hə, 5 5 el. x 5. X kubunda mənfi b'ye vuranın nə olacaq? Mantı B ikisin kubu. Ay, bunu kurtardık. Sonra ax kvadratını x kvadratını vursak. A ikisi üstü 4. Bəli. Sonra B'ye Ax vuranda kvadratının mənfi b vuranda mənfi mantı ab A B x kvadratı. ikisin kvadratı. Bəli. Sonra bunu kurtardık. Müsbət 2x'i x'e vursak. 2x'in kvadratı olur. Müsbət işarəsini deyirəm. Müsbət 2x'in kubu, Müsbət kvadratı yox. 2x'in kvadratı. Sonra Aa, müsbət kubu olur 2x'i çünkü 2. bəli, müsbət 2x'i mənfi b'ye vursaq. Mənfi 2b'nin kvadratı. Niyə 2b'nin Mənfi kvadratı? 2b'nin 2x. 2b'ye düzgün denen. Sonra bunu kurtardık. X'in oldu. Müsbət 1x kvadratını vursaq, müsbət x X kvadratı. kvadrat edecek. Bir de Bəli. mənfi B edecek. Bəli, Üstelik çıxart mənfi. B. Bərabər. Sağ ol. İndi oxşar hədlərin altına xətt çəkək. X 5'e oxşar yoxdur. X kubunu oxşar var. Görürsən? 2x. Bəli. 3. X 4'e oxşar yoxdur. X kvadratına Yoxdur. oxşar var. Hərfi hissəyə uyğun. Bax bu. X'e oxşar, x dəyişənə oxşar. Yoxdur. Deməli, oxşarları toplayıb çıxmaq lazımdır əmsallarının. Birinci x üstü 5 yazırıq. X üstü 5. Mənfi bx kubu. Bir de müsbət 2x kubu. Bunun yerini dəyişik yaza bilərsən. Qabatı müsbət yazarsan. Müsbət olan birinci yazmalı. Problem yoxdur. 2 çıxılsın b. Vay birinci bunu yazdın. Vay birinci bunu yazdın. Fərq yoxdur. Yerini dəyişirəm. Müsbət 2-nin qabatı yazıram. Müsbət 2-nin qabatı yazırsansa. Mörtəzənin qabatı müsbət gələcək. Fikrim aydındır sənə. 2 çıxsın b. X'in kubu. Mörtezan bağı ikisinin üstü üç. Ay, sağ ol. Sonra a x üstü 4 kalsın hele ki. Yok kalmasın ya da ki. Plus a x üstü 4 böyle yazar. Sonra x kvadratlar biri burada biri buradadır. Bu emsal 1'di. Eşit yoksa 1'di. Plus Bir olan birinci yazar. çıkılsın abi. Plus olan birinci yazar. Bir çıxılsın a x'sa. Bir çıxılsın a b. X'in kvadratı. Həmişə müsbət olan qabaqda yaz. Sonra x kubunu bayağı hesaplamışdıq. Qaldı minus 2b x. Çıxart B. Oldu. Yani buradan x üstü 5'ten düz bura kadar standart şekli çoxalicidir. 1, 2, 3, 4, 5, 6 hədd ibarat standart şekli çoxalicidir. Her bir hədd standart şekildədir ve oxşar hədləri yoxdur. Deməli burada deyirdi ki x kubu ve x kvadrat bir hədlərin əmsalları ne olsun? 0. X kubunun əmsalı budur. 2 çıxsın B. Bu əmsal 0 olmalıdır. Bir de x kvadratın əmsalı 0 olsun. Demek bu da sıfır olmalı. Demek yazarsan. Ya o ne deyirsən onu eləyirik de biz. Yani bize ne tələb olunursa onu eləyirik. 2 çıxsın B beraber sıfır olmalıdır. Bir de 1 çıxsın AB beraber olmalı sıfır. Burada B'nin tapası olsam B beraber olacak 2'ye. Düzdür mü? 2'den 2 çıxan sıfır kalır da. B 2 çıxsa getir burada yerine koyup A'nı tapa bilərik. 1 çıxılsın. A'nın yer, B'nin yeri 2 koysan 2A A beraber sıfır. beraber Demek 2A beraber A 1'e. beraber değil. A da beraberdi. Bəli, A da beraber 0,5. 2'de 1'e. Yani 2 0 da mı oluyor? A B 0. 2 A. Düz deyirsən. Demek A 1 olacak 0,5. Bir de B beraber olacak 2. Beraber 2. Yani D Dil variantı. bende. Oldu.